Xocalı soyqırımının 31-ci il dönümü ilə əlaqədar Heydər Əliyev mərkəzində Xocalı şəhidləri 613 kitabının təqdimatı keçirildi. Heydər Əliyev fondunun Xocalı Ədalət kampaniyası çərçivəsində nəşr etdiyi kitab faciə qurbanlarına həsr olunub. Kitabda 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Ermənistan silahlı qüvvələrinin törətdiyi soyqırım zamanı həlak olan şəxslər barədə ətraflı məlumatlar yer alıb. Xocalı şəhidləri 613 kitabının müəllifi Dürdanə Ağayeva özü də faciə qurbanlarındandır. Onun Erməni zindanında 8 gün adlı birinci kitabında birebir şahidliyi etdiyi və qurbanını çevrildiyi dəhşətlər bu kitabındasa Xocalı şahidlərinin yaxınlarının diliylə faciənin baş vermə anları və sonrasında cərəyan edən hadisələr qələmə alınıb. Öncəliklə qeyd edim ki, 1972-ci ildə Xocalıda doğulan Dürdanə Ağayeva 8 gün erməni girovluğunda qalıb. Elə bundan irəli gəlir ki, şəhidlərin bir çoxunu şəxsən tanıyıb. Bu kitabı da yazmağımın böyük bir səbəbi, məqsədi var. Xocalı şəhidləri 613. Heç vaxtı görmədik ki, bir kitabda cəm olsun. Amma bunu mən bu yükün altına girdim. 2 il yarıma bu kitabı ərsəyə gətirdim. Bu kitabın təşəbbüskarı isə Leyla xanımdır. Və bu kitabın çapına görə Heydər Əliyev fonduna təşəkkür edirəm. Heydər Əliyev fondunun çox böyük əməyi, çox böyük əziyyəti olub bu kitabda. Əziyyəti çəkən hər kəsə təşəkkür edirəm. Xocalı faciəsində 613 nəfər qətlə yetirilib. Onlardan 63-ü uşaq, 106-sı qadın, 70 nəfəri qocalar olub. Xocalı soyqırımı zamanı 1275 nəfər əsir, 150 nəfər itkin düşüb. Bir gecədə bacısı və onun ailəsini, atası və həyat yoldaşını itirən Xocalı sakini Vərziyar Əliyevanın oğlanları Elçin və Elgiz Əliyevlər də itkin düşüblər. Qətliamın canlı şahidinə çevrilən Vərziyar xanım oğlanları belə xatırlayır. 31 il keçibdi. Keçmiş Sovet ordusunun Keçmiş Sovet ordusunun 366-cı alayının vasitəsilə bizə hücumlar oldu, tanklarla, töplarla. Biz çünki bütün ermənilərin əhatəsində yaşayırdıq. Bizə heç bir kömək gəlmədi. Həmin gecə heç bir, hamı elə bir susmuşdu, elə bir Xocalı qurban idi həmin gecə. Bugün Dürdanə xanımın kitabının təqdimatına yığışmışıq. Hər kim ki bizə bu günlərdə bizim dərdimizə şərik olursa, hamısına minnətdarım Xocalılarım adından, şəhidlər adından. Tədbirdə Xocalı faciəsinin canlı şahidləri və nəşrin ərsəyə gəlməsində rolu olan kəslər də çıxış etdilər. Sonra Şuşa Dövlət Dram Teatrının təqdimatında Xocalı faciəsinə həsr olunan tamaşadan səhnələr nümayiş olundu.